Mən 23-cü, 2-ci ay 21-ci ildə Ağır Cinayətlər Məhkəməsində 11 nəfər gəncin məhkəməsi keçirilən vaxtı özlərinə qəsd edən uşaqların anası kimi fəryad eləyirəm. Mənim fəryadımı respublikaya çatdırın, respublikanın analarına, bacılarına. 2 ildir biz fəryadımızı, mən fəryadımı prezidentimə, vitse-prezidentimə, baş nazirə, nazirlərə çatdıra bilmirəm. Bəlkə belə çatdıraq. Belə çatdıraq, yatmış qulaqları, yatmış qəlbləri oyadaq, yatmış oyadaq nazirləri. Oyansın səsimizə səs versin. Günahsız balaların səsinə səs versin. 11 dənə uşaq. 11 dənə uşaq bugünkü gün 2 ildir. Bir ildə KGB-nin dustaqxanasında, bir ildir de ağır məhkəmələr, cinayətlər məhkəməsində süründürə süründürə sürüm sürüm süründürürlər. Onları içeride əzab verə verə, cəza verə verə, bizi valideynləri de balalarını da çöllərdə. 2 ildir bunu Allah götürməz oğul. Yazın, çatdırın hamıya. Prezidentimizə çatdırın, qulaqlarını açsın, gözlərini açsın, eşitsin mənim vətəndaş kimi. Vətəndaş tüstağın anası kimi. Cinayətkar, terrorist boylu damga basılıb ikildi. Tüstaxanada lazımsız yatızırılan uşağın anası, rəssamın anası kimi. Böyür başım, hamısı o rəssamın əl işlərdi. Hələ çoxları yenə də deyirəm. Əvvəl də dedim, Türkiyədə, Ankarada, sərgidə satılıb bu 70-dən 80-dən artıq. Milli ruhda yazılmış, çəkilmiş şəkillər. İslamı ruhda çəkilmiş, çəkilmiş şəkillər. Biz nətər İslam devlətiyik, biz nətər İslam respublikasıyıq ki. Mənim səsim çatmır prezidentimə. Hamı deyir, prezidentin ağırdır işi, problemləri çoxdur. Bundan böyük problem ola bilərmi? Ay prezident, ay vitse prezident, bundan böyük problem ola bilməz ki. 11 dənə uşaq büyüm, ailə büyüm başsız qalım. 11 dənə ailənin uşaqları ata nəfəsinə, atanın isti nəfəsinə şeysiz qalıb, uzaqda qalıblar. 11 10 ailənin uşağı ac qalıb, susuz qalıb, çörəksiz qalıb, ailə başçıları yoxdur, çörəkləri də yoxdur. 11 yox, üstə gəlin 21-22 ailə, valideynlərini də nəzərə alın, evladsız, uşaqsız. Evlat nəfəsinə cinsiz qalıblar, uzaqda qalıblar. Mən evladımı istəyirəm sizdən. 11 ailənin uşaqları sizdən atalarını istəyir. Günahsız atalarını istəyir. İndi icazə versəniz, mən tüstaxanadan o tüstaxların yazdığı məktubu sizə oxuyardım. Bunu hardasa həmin tüstaxların prezidentə müraciətidir. Mən onu sizin vasitəsinizlə çatdırmaq istəyərdim. Zaten 2 ildə bizim nə məktublarımız, nə telegramlarımız, nə prezidentə, nə vitse prezidentə, nə nazirlərə çatır. Sizin vasitəsilə yayınmaq istəyərəm. Bəlkə yatmış vicdanları oyana, bəlkə kar quraqları açıla, bəlkə kör gözləri görə ki, bu uşaqlar günahsız araşdırsınlar bunu. Bundan böyük problem, bundan bir böyük dərd ola bilməz. Mənim yeganə evladımı aparıb salırsınız tutsaqxanaya. Bunun onun 3 uşağı ortalıqlarda qalıb. Bundan böyük dərd ola bilməz. 80 yaşında atanın ümiduna qalıb, 70 yaşında nənənin. Bundan böyük dərd ola bilməz. İcazə oxuyardım, oxuyun, bunu da çatdırın. Bəlkə çata bu oyada prezidentimə. Həmin uşaq çəkib bu prezidentin şəklini oxşuyor, oxşuyor. Sevə sevə, balaca Heydər, Heydər Əliyev, vitse prezident, prezident, bu uşaqlardan terrorist olar mı? İndi həmin bu uşaqlar İlham Əliyevə məktub yazıblar. Görüş səsləri 2 ildir çatmır deyən. Axı veriblər ki, mən canlı yayınla sizin vasitənizlə çatdıram, cəmiyyətə çatdıram, ictimaiyyətə çatdıram, prezidentə çatdıram, nazirləri istəmirəm, vitse prezidentinə çatdıram. Özüm səlahiyyəti daxilinə götürsün, araşdırsın. Terrorist isə tutsun, qoysun. Etiraz eləmirəm ana kimi. Hələ məni də valideyn kimi ana kimi yanına qoysun. Mən buna etiraz eləmirəm. Amma teröristin yanından ay qaranlıq gecədə Ceyran çöldə düzün düzləməsindən tutub aparıblar at bayqa tursiqində. Bir tüfək, bir patron tapılmayıbsa mənim qanundan başım çıxmır. Ana kimi soruşuram. Siz deyim. Özgə buna nə deyim mən başa düşə bilmirəm. Bəlkə tam tapılsa da olardı bu uşaqların aklı. Niyə cəza əzab verir götür mənim 4 divarın arasında? Bu uşaqlara müraciət eləyiblərdən. Hörmətli Respublikanın Respublikanın prezidenti İlham Heydəroğlu Əliyev. Birbaşa ancaq özlərinin yazdığı məktubu oxuyuram sizə. 42 nömrəli cinayət işi ilə təqsirləndirilən şəxslər və ailələri tərəfindən ərizə. Hörmətli Ali Baş Komandan, bizlər 2 ildə yaxındır ki, məmur özbaşınalığı nəticəsində
Onlar qanunsuz olaraq həbs edilir, həbsdəyik. Belə ki, DİTA xanım məmurları Həsən Mansurov, Yasin Məmmədov, Sənan Veysov, Fuad Məmmədov, Nadir Mustafayev, Nicat Məmmədov, Əsəd Hacıyev, Mehman Babayev və Rüstəm Usubov başda olmaqla prokurorluq tərəfindən şiddətli döyülməklə, toka verilməklə, ailələrdə təhdid olunmaqla, ailələrimizlə təhdid olunmaqla, sübutları saxtalaşdırmaqla, vəzifə şikayətlərini aşaraq bizlərə qarşı ağır cinayət törədirlər. İndi əlavə bir şeydən kənar bir izahat vermək istəyərdim ki, həmin bu Kənan Veysov, Sənan Veysov, Allah qoysa, DT xanım müstəntiqi, atası Qazax rayonunda korrupsiya ilə saxta diplomlar sataraq tutulmuş, evi camaat tərəfindən yandırılmış, pedagoji institutun rektorunun oğludur. İndi gör nə günə qalmışıq ki, saxtakar, cinayətkar bir atanın oğlu DTX-da müstəntiqlik eləyib, istintaqlıq eləyib. Çekist atanın 25 il orqanlarda namusla, qeyrətlə işləmiş, namusla, qeyrətlə oradan pensiya çıxmış. 25 il hərbinin yaranmadığı bir vaxt sərhədləri qorumuş. Hərbi yox idi onda. KKB Vaqif Həsənovun vasitəsi, Hüseynovun vasitəsilə göndərilirdi KKB işçiləri. Mənim yoldaşım onların qabağına düşür, əllərinə silah verir, dağlarda, dərələrdə yerləşdirirdi. Bu torpaqlar elə qorundu ordu yaranana qədər. İndi gör nə işə qalmışıq ki, belə bir atanın oğlu, cinayətkarın oğlu tərəfindən istintaq eləyir. Allah götürməsin bunu. Ayıl, ayıl prezidentim, ayıl. Ayıl bəlkə aylasınız. Bu cinayətlərin davamı olaraq Ağır Cinayətlər Məhkəməsinin əli ilə bizi həbs etdirən ailələrimizin başsız qoyatmak istəyirlər. Belə ki, Səbuhi Hüseynovun sədrliyi ilə keçən məhkəmə prosesi ciddi qanun pozuntuları ilə müşahidə olunur. İlkin məhkəmədən etibarən irəli sürülən ittihamların sübutlarını tələb etsək də heç bir sübut təqdim edilmədən ailələrimizə bildirirlər ki, sizin tutulmağınızı yuxarıların əmridir. Və bunlardan sonra 17-si ikinci ay 21-ci il tarixində acılıq elan etdik. Bu haqda vəsadətlə hakimə müraciət bildirdik və qeyd etdik ki, əgər bu əməlimizdən dolayı belə bir hansı bir təzyiq, bizə hansı bir təzyiq olsa özümüzə qəsd edəcəyik. Baş müstəntiq Bakı istintaq təcridxanasında acılıq aksiyasını başladığımızda çox şiddətli təzyiqlərə qarşılaşdıq. Bundan dolayı 22. ay 21. tarixdə məhkəmə salonunda həyatımıza son qoymaq üçün damarımızı kəsdik. Bilə ölçün bizləri öldürmək həddinə çatdırdılar. Bu öz başına məmurlar, sizə şikayət edirik. Mən də sana şikayət edir səslənirəm. Ey prezidentim, bu DTX-nın dört divarlarında bu ülgüçülər, bu dustaqlara hardan getdi çatdı? Deməli bu da qurmaydı ki, bizim balalarımız özlərini doğrayıb öldürsünlər. Hardan çatdı? Sizə sual verirəm. Deyin görüm, DTX-nın dört divar arasında kuş da çəkə bilmir ora. Biz oraya dustaqlarla görüşə gedəndə bir 10-20 yoxlamadan keçirik. Araşdırın bunu. Deməli balalarımızın bilə-bilə öldürmək həddinə çatdırıblar. Bilə-bilə veriblər ülgüçləri ki, alayım öldürüm, canınız sizdən qurtarsın. Hadi bir yolluq elinizə bir avtomat alıb girin, canınız qurtarsın. Ailələrindən də, üzərindən də. Ailələr də döyüb, tutaklar da doyub. Bir də baxın bu şəkilə. Prezidentim, bir də bax bu şəkilə. Bu şəkili çəkən uşaqdan terörist olar mı? Bu sevə sevə oxşuyor ya bu portreti. Böyük bir əsər kimi çəkibdi bunu. Belə bir uşaqdan terörist olar mı? Nə olar yatmış vicdanım uyansın. Nə olar yatmış vicdanım uyansın. Nə olar vətəndaşın sayıq edər. Deyirlər prezidentin səsimiz çatmır. Ay, prezident yerində olanda prezidentin vətəndaşı sayıq edər. Vətəndaşın gözü olmalıdır. Vətəndaşın sayıq edər. Açıq qulaqları olmalıdır. Çıxın bir cəmiyyətin içinə. Atanız həmişə milletin içindeydi. Siz de çıkın milletin içine. Ne olur bir böyle kanallar özel
yaşananlar aşıp taşın anaların feryadından, anaların iniltisinden, üstahhanalar dolu haksız, günahsız uşaqlardan. Kim bakacak siz prezident kimi bakmasanız? Deyin görüm kim bakacak siz prezident kimi siz bunu araştırmışsınızsa? Özleri beleden bele səbuhu, ağır cinayetlerin məhkəmeleri, səbuhu kimler beleden bele at oynadır, beleden bele at oynadır. Heç birində de sözümüzü çatdıra bilmirik. Elə bir heç çirəyi vecdərini almırlar bunlar. Ne bak bir ayıldın, siz ayılın onları da ayıldın. Belə hak ve adalet olmaz, belə bunu Allah götürmez, götürməsin. Sənin de balaların var, sənin de ailen var. Yazdıqdı bu aileler, kildi bu cavan cavan kadınlar. Ərərini həsrətdi, balalar atalarına həsrətdi. Götürməsin bunu Allah, bəsdirin. İndi de size, vitse prezidente, benim evladımın vitse prezidente yazdığı məktubu oxumaq istəyirəm. Hirsimdən düzdür, hərdən oxuya da bilmirəm əsəbimdən. Bu da benim evladımın tustaxanadan, türmədən, karandaşla oxşu-oxşuya çəkdiyi vitse prezidentin şəklidir. Ay cəhamat, ay vitse prezident. Belə bir səni oxşu-oxşuya sevə-sevə çəkən uşaqlar terrorist olarmı? Nəyi patladırdı bu? Hasta terror respublikadakı, indi bunlar da terror törədəydilər. Bir ailin başa düşür, ne olar vicdanınız uyansın? Sənin de balaların var, sənin de nəvələrin var. Ne olar başa düşməl ananın, o bir anaları. Dön çildi dört divarın arasında. Əzab verə-verə deyin görüm. Açlık elan edilirler, bu uşaqları karşı salıblar. Dört divarın arasında, bu soyuqda şaxtada, dört açıq havada, dört divarın arasında bu turistik maykada saxlayıblar bunu Allah götürməsin. Nə fərman ala kimi götürüm. Saxlayıb sonra da əllərinə ürgüç veriblər. Veriblər əllərinə, qəstək ki, alayım doğruyum özünüzü. İndi təzdən aparım onun üstündə də bir el təpiklə başlarında, bədənlərində döyülməyən yer qalmayıbdır. Təzdən döyü baş, sən veribsən də. Ay, siz veribsiniz ülgüçləri. Kim verib bu uşaq? Dört divarını harada, arasında hardan aldı? Niyə bu uşaqlara tədbir görə bilirsiniz ki, özlərini kəstilər, ülgüç verirsiniz, siz özünüz paylaşırsınız. Sizə tədbir görən yoxdur. Allah görsün tədbirinizi. İndi de icayım şey verin. Həmin bu vitse prezidentime yazdığı məktubu oxuyum sizə. Bəlkə siz çatdırasınız bizim harayımızı. Bəlkə siz çatdırasınız bizim harayımızı. Azərbaycan Respublikasının vitse prezidenti Mehriban Xanım Əliyevaya. Tovuz rayon sakini Məmmətli Babək Rəşidoğlu tərəfindən ərizə. Hörmətli və sevimli Mehriban Xanım. Bildirmek istəyirəm ki, mən Tovuz rayonunda kənd təsarifatı və rəssamlıqla məşğul olmuşam. Azərbaycandan, hətta Azərbaycanlıyam. Hətta Orxan Fikrətoğlu 2016-cı ildə fəaliyyətimlə bağlı verilişdə çəkmişdi. Verilişdə Türkiyə Cumhuriyyətində Azərbaycan adına etdiyim faydalı işləri və Azərbaycanda təmsil etdiyim rəsm sərgiləri haqda məlumat vermişdi. Tovuz rayonu Uşaq Yaradcılıq Mərkəzində rəsm müəllimi işləmişəm. İşlədiyim müddətdə regionda ilk olaraq 4 il ərzində 3 dəfə uşaqlıq rəsm sərgisini keçirmişəm. Dəfələrlə cənab prezidentin portretlərini şəxsən çəkmişəm. Çəkib hədiyyə vermişəm. Bütün bu fəaliyyətimlə 2019-cu ilin mayın 9-una kimi davam etmişdir. Yaxından çək bunu qızım. Bu mənim evladımın tustaxanadan fəryadıdır. Mənim də buradan fəryadımdır. Sizə ad verirəm deyir Allah'a, Allah xatirinə. Bunu oxuyun. Oxuz, ben de senden xayt edirəm. Ay vitse prezident, ay prezident, Allah xatirini oxuyu. Balalarım var, nəvələrim var, Allah xatirini oxu bunu. Allah xatirini oxu bunu, bəstirin. Bəstirin daha, biz xıxtaya yığılmış, benim şey nəfəsim burnumdadır. Mən Allah'tan ölüm istəyirəm, amma evladım çıxana qədər. Amma evladım çıxana qədər istəyirəm ki, evladım çıxsın. Müsəlmançılıqdır, güya tabutumun qabağında geçsin. Bəstirin daha, ölüm istəyirəm. Bəsdirin, balalarım var, nəvələrim var, bəsdirin, Allah götürməsin bunu. Eləliyin, Allah götürməsin bunu. Qanunsuz yerini hakimiyyət sadiq apardı, qoydu bunu oraya. Sadiklərin o, nə bilim, bilmirəm, şeytanlığı, şeytanıydı, əclafıydı, açaq idi, indi Göyçay rayonundadır, bilmirəm. Tovuz rayon detaxasının əlindən oldu bula. Nə olsun ki, onun əlindən, alçağın əlindən oldu. Və yukarıdakı alçaqlar, və mədə o vaxt hakimiyyətdə olan Mədət Quliyev, və indi hakimiyyətdə olan Əli Nağıyev, söyündüyü Əli Nağıyev gəlib, başına Allah qoysa deyil, xanım, spesialist gəlib, onurğa sütunu gəlib. Aç gözünü prezident.
viceprezidentim. Onur Gastun'u olan KKB'nin nazirleri kim? Mangurttu vatandaşı hiç sana yok özlerine yakın koymurlar. Soruşma kaybolmasın. Bunlar devletin vatandaşı seni koruyan olar mı? Ben bilmirəm. Sesime aray verin. Ses verin. Nervimle koy dalını dokuyum kimi şeyle. 2019. ilde ben öz 11 nefer şəxslə təsərrüfatdan təqsirləndirərək DTX-nın ailələrimizin önündə təhqir olunaraq həbs olmuşuq. Şiddət və işgəncə görmüş və 2 il ərzində telefon danışıqlarımız ailələrimizlə zamanı kişiliyindən və rəssamlığından dolayı oxuya bilmirəm. Bilmirəm. Amma bircə onu demək istəyirəm. Şöyə əsəbimdən oxuya bilmirəm. Bircə bu çağırışını, bu harayını çatdırıram. Bircə bu harayını çatdırıram sizə. Bircə bu bütün anaların adından, bütün 11 dustağın adından, nəinki 11 dustağın adından, bütün türmələrdə yatan haqsız, günahsız dustaqların adından haray çəkirəm. Allah üçün bunları hamısına, Allah üçün, Allah xatirinə oxu, Allah xatirinə dinlə, Allah xatirinə dinlə. Bir qərar ver, qərar ver vətəndaş, sənin vətəndaşıdır. Erməni döyüb, erməniyə də belə zülüm eləmirlər. Erməninin üstünə də belə getmir bu göndərdiyin məmurlarım sənin. Erməni vətən terroristlərinə də belə eləmirlər. Deyin görüm terrorist nəyə deyirsiniz, nəyə deyirsiniz, nəyə deyirsiniz. 5 yaşında uşağımın, nevəmin yanında ay qaranlıq gecədə saat 3-də ceyran çöldən düzün düzləməsindən yataqdan aparıblar mənim evladımı lütf ayqadırsınızda. 5 yaşında uşağı ağlaya-ağlaya qoyublar. O qədər vicdansız mangurt məmurlardı, alçaqdılar ki. Ağlayan uşaqsa da belə götürüb o çobanların yanına tullamayıblar ki. 5 yaşında uşaq tək 4 divarın arasında. 4 divarın arasında hələ də biz o uşağın stresini ata bilmirik, bilmirəm. Bana cevap verin onun şeyin əvəzində. 7 yaşında uşaq büyükü gün gene kandalla oynuyor. Gene kulaların ellerini kandalla bağlayır. Allah götürmesin bunu. Senin de neven var. Senin de evladın var. Bunlara ixtam ver. Əncam çek bunlara. Bəsdi bu anaların harayı işitilmir. Bəsdi bu anaların harayını koymurlar size çatmağa bilmirəm. Deyirlər koymurlar. Ben ama inanmıram ki size çatmamış ola bu. Ne olar? Allah için. Allah için çağrışımıza, feryadımıza cevap ver. Serebral ifrit uşağı var birinin. Getirmiş yanımda sual verir. Deli nene, el de gelmir. Serebral ifritlik el arkaya gelmir. Elini dal aparır. Cütleştirir ki atamı gece saat 3'te böyle kandalladılar, apardılar. Kim aparırdınız siz kandallıyı? Ay bala, ay oğul düşmanımı aparırdınız. Ay oğul işidi yaradan Amerika, Rusya tanklarla, tüfeklerle bütün qeyrətli müsəlman uşaqlarını çatdırdı şiddə qırdı hamısını. Tankla, tüfəklə, bombayla o uşaqların da qeyrətli uşaqlarını dağıtdı qoydu. Ay bala, terrorist nəyə deyirsiniz? Terrorist nəyə deyirsiniz? Deyin məni başa salın heç olmasa. Mən bir rahat rahat oturum deyim zərər yoxdur verdim o uşaqları sizə. Qurban olsun ay prezidentim sana. Allah koysa öldürsən de onlar, onsuz öldür. Zaten onlar dört divarın arasında türmədə ölür, mən de çöldə. Öldür məni de, yasal məni de evladımın yanına. Bəsdir bunu Allah götürməsin, Allah götürməsin. Dalından da bir onların uşaqlarına, ailələrinin dolaşırımına bak. Bir gözünü aç, ne olar bak. Özün yazdığı kimi. Allah için bak. Allah için. Allah için bak, Allah için bak. Allah için eşit. Allah için eşit. Bu dünya müvəqqətidir. Bu dünya müvəqqətidir. Prezidenti Allah qor ki, vətən qövümün vətəndaşının, sən bir belə vətəndaşın günahını aparma çiğnində oğul. Oğul, sən bir belə vətəndaşın günahı çiğnində aparma günahsız uşaqların. O dünyada bunun birinin cavabını verə bilməyəcəksən, deyin ki, hələlik sizə zarafat gəlir. Amma başa düşdürün ki, vitse-prezident kimi, prezident kimi, prezident, məsuliyyətin daha böyükdür sənin. Vətəndaş qarşısında, xalq qarşısında sizin vətən məsuliyyətiniz daha böyükdür. Bir vətəndaşın, bir uşağın belə şeyini verə bilməyəcəksiniz. Bilmirəm, hər gün deyirəm. Müsəlman uşaqları oruçluqda aparıblar. Oruçluq bayramında. Sən də bayram verirsən, 9-u belə oruçluq bayramına 6 gün. Sizin uşaqlar getdi Miami'də istirahat elədi.
Devlim yaxtalarda keyf elədi. Mənim 11 dənə, bəlkə də ondan da çox müsəlman uşaq 4 divarın arasında əziyyət çəkdi. Bayramda bunu Allah götürməz oğul. Yenə də deməli bu oruçluqda da mən balamla bir yerdə olmaq istəyirəm. Mən balamla bir yerdə namaz qılıb oruç tutmaq istəyirəm. Əgər bu 4 divarın arasında yenə o uşaq orada keçirəcəksə bu oruçluğu Allah götürməsin. Allah götürməsin. Allah götürməsin. Allah götürməsin. Səndən evladım istəyirəm. Allahdan istəyirəm, səndən yox. Amma səndən vicdanını açıb, gözün açıb, qulağın açıb bu səsimizi eşitməyimi istəyirəm. Araşdır, araşdırın. Bilmirəm. Belə uşaqlardan terrorist ola bilməz. Belə uşaqlardan terrorist ola bilməz. Belə uşaqlardan terrorist ola bilməz. Ola bilməz.